kölgə iqtisadiyyatına qarşı köklü islahatların nəticəsində 1 milyarddan artıq vəsait dövlət büdcəsinə köçürülüb. Bu sözləri Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev Bakıda keçirilən Vergilər, Şəffaflıq, İnkişaf adlı forumda deyib. Ölkələri sərhədlər ayırırsa, ölkələrin ticarətini vergi və gömrük siyasəti onların apardığı xidmət birləşdirir. Və təbii ki, ilk başda uçotun təşkil olunması ixrac əməliyyatlarında sərhəddən başlayır. Və biz keçən il Vergilər Nazirliyi ilə birgə bu sahədə çox ciddi layihələr həyata keçirdik və cənab prezidentin bu sahədə vermiş olduğu fərman və qaydalarına uyğun olaraq sahibkarlarımıza mümbit şəraitin yaradılması ilə yanaşı uçotun qurulması və elektron uçot sisteminin onlayn şəkilində qarşılıqlı Vergilər Nazirliyi ilə Dövlət Gömrük Komitəsi arasında sistemlərimizin inteqrasiya elinməsinə nail olduq və bunun da nəticələrin artıq demək olar ki, keçən il həm biz, həm də Vergilər Nazirliyində rəqəmlər əsas verir ki, biz ticarət dövriyyəsinin rəqəmsal olaraq, fiziki olaraq artımına nail olsaq da, amma struktur baxımından araşdırırıq ki, həqiqətən də biz burada apardığımız uçot sisteminin qurulması kölgə iqtisadiyyatına bir mənalı olaraq ən böyük zərbəni vurduq və bunun nəticəsində həm idxal əməliyyatlarımız fiziksel olaraq artsa da, amma struktur baxımından elə bir dəyişiklik baş vermədi və sadəcə malların və nəqliyyat vasitələrinin düzgün qiymətləndirilməsi və düzgün müəyyən etməsi və kölgə iqtisadiyyatı ilə bağlı köklü islahatların nəticəsində 1 milyarddan artıq vəsait dövlət büdcəsinə köçürülməsi təmin oldu və bunun nəticəsində də bu il Dövlət Gömrük Komitəsi üçün nəzərdə tutulan proqnoz keçən ilin əvvəli ilə müqayisədə 1 milyard 270 milyondan çox vəsait artımına müşahidə olundu. Bütün bu uğurların nəticəsində təbii ki, ilk növbədə şəffaflıqla mübarizə aparmaq, birgə risklərin idarə edilməsi, mərkəzinin formalaşdırılması və sahibkarlarımıza mümbit şəraitin yaradılması ilə düzgün çalışan sahibkarlara önəmli proqramların və cənab prezident tərəfindən təsdiq olunmuş fərman və qaydaların ortaya qoyulması kimi nəticələndi və ilin sonunda sahibkarlarımızı və şəffaflığın təmin olunması ilə bağlı son 10 ildə atılmış ən böyük bir fərman cənab prezident tərəfindən təsdiq oldu, verildi və qaydalar təsdiq oldu yaşıl dəhliz ilə bağlı və bununla da biz sahibkarların düzgün çalışan, şəffaflığı təmin edən sahibkarların dövlətin nə qədər onunların yanında olduğunu bir daha bariz nümunəsi kimi qiymətləndirdi. Çünki fəaliyyətini düzgün quran hər bir sahibkar, şəffaflığını təmin edən hər bir sahibkar, vergiləri vaxtında ödəyən sahibkar yaşıl dəhliz iştirakçı hüququnu əldə etmiş olur və bu da könüllü rəiyyət mədəniyyətinin formalaşmasının əsasını qoydu bu fərmanla və bugün sevindirici hal oldu ki, qısa müddət ərzində yəni aşağı yuxarı 17 gün, 18 gün keçməsinə baxmayaraq artıq 100-ün üzərində şirkət yaşıl dəhliz iştirakçı hüququnu əldə edib və bu şəffaflığın təmin olunmasından istifadə edərək istər sərhəd keçid məntəqələrində, istərsə də idxal əməliyyatlarını tam özləri prosesi həyata keçirərək heç bir gömrük məmuru təmasa girmədən bütün əməliyyatları özləri həyata keçirir. Bütün ödənişləri öz ofislərindən həyata keçirməklə idxal-ixrac əməliyyatlarını tamamlamış olur. Və bu sahədə də bizim təbii ki, burada oturan nazirlərimizlə bu qaydalar hazırlanarkən geniş müzakirələr apardık. Ölkənin fiskal sahəsində müəyyən risklər olmasına baxmayaraq biz bu cür belə bir fərmanın, belə qaydaların təsdiq olunmasına getdik. Bu fərqli ölkələrdə fərqli adlarla səslənsə də bəzi ölkələrdə qızıl kart, bəzi ölkələrdə platin kart, bəzi ölkələrdə yaşıl dəhliz iştirakçıları kimi hüquqlar verilir. Amma sevindirici hal odur ki, Azərbaycan yeganə dövlətdir ki, bizim hədəfimiz bu il ərzində ixrac əməliyyatlarının tamamını yaşıl dəhliz koridor sisteminə tətbiq eləmək və idxal əməliyyatlarının da 35-40%-ını bu hüquqlardan əldə olunması üçün təşviq etmək və sahibkarlarımızın vergi və gömrük sahəsindəki
inzibatçılığına son qoymaqla öz könüllü rəyət mədəniyyətinin formalaşmasının təməli qoysunlar və bu sahədən, bu sahədə dövlətin verdiyi bu üstünlükdən istifadə etmənin faydalarını öz biznes fəaliyyətində görmüş olsunlar. Və təbii ki, bütün bu proseslərin həyata keçirilməsi üçün elektron idarəetmə sistemləri və risklərin idarə edilməsi sistemi mükəmməl olmalıdır və bu sahədə də biz müvafiq dövlət qurumları ilə uzun illər apardığımız məsləhətləşmələrin sonunda artıq idxal və ixrac əməliyyatlarının sadələşdirilməsi və sürətli ticarətin həyata keçirilməsi və şəffaflığın təmin olunması ilə bağlı 9-a yaxın ölkə ilə biz ticarət dövriyyəmizi onlayn şəkildə sistemə qoşa bilmişik və bu nə deməkdir? Hər hansı bir mal Ukrayna Respublikasından idxal olarkən bizə hər hansı bir sənəd gəlmədən artıq onlayn şəkildə bütün məlumatlar bizim sistemdə oturur və bütün ixrac bəyannamələri biz onları görə bilirik və sahibkarlara həm mümbit şərəitin yaradılması, həm də sürətli ticarətin həyata keçirilməsinin şəffaflığın təməlini demək olar ki, biz qoyuruq ki, bəzi rəqabəti haqsız rəqabətə qarşı cəhd edən sahibkarların qarşısı alınır ki, yollarda hər hansı bir idxal mallarının sənədinin dəyişdirilməsi və ya başqa bir sənəd təqdim olunması şansları ortadan qalxır. Və bütün bunların hər birisi təbii ki, uçotun qurulmasına, sürətli elektron ticarətin formalaşdırılmasına və elektron idarəetmə sistemlərimizin təkmilləşdirilməsinə gətirib çıxarır. Və ən vacib məsələlərdən biri bu ayın birindən başlamaq şərti ilə qısa idxal bəyannamələrin təqdim olunmasına başlanılıb ki, bu da bu sistem də bizlə bərabər Vergilər Nazirliyinə ötürüləcək, sistem inteqrasiya olunacaq. Yəni mallar Azərbaycan Respublikasının ərazisinə gəlmədən qısa idxal bəyannamələri təqdim olunması şərt artıq gətirildi və bu Avropa standartları və dünya standartlarına uyğun olaraq bizim qanunvericilik də buna uyğunlaşdırıldı və bu da təbii ki sahibkarlarımızın həm sürətli ticarətin həyata keçirilməsinə, həm də riskə düşən sahibkarlarla mübarizəni daha çevik və operativ aparmağımıza səbəb olur və eyni zamanda qanunu işləyən sahibkarlara xüsusi kanalların verilməsi ilə ticarətimizdə şəffaflığın təmin olunmasını daha da genişləndirməsinə səbəb olur. Və bütün bu atılan son illərdə uğurlu addımların mən bir nəticə etibarilə belə bir qənaətə gələ bilərik və sahibkarlar da əmin olmalıdır ki, istənilən verilən qərarlar və layihələr müzakirə olarkən Cənab Prezidentin qurumlar qarşısında qoyduğu, rəhbərliyi qarşısında qoyduğu məsələ odur ki, biz sahibkarların yanında olmalıyıq. Sahibkarları maraqlandıran, onlara mümbit şərəti yaradan qanunvericiliklər təkmilləşdirilməlidir. Hər hansı bir strukturun, qurumun islahatı digər qurumların islahatına tərs düşməməlidir. Bu ardıcıllıq olmalıdır. Ticarət zəngirində elementləri, bütün iştirakçıları bu islahatın və bu şəffaflığın bütün sahələrində təmin olunmalıdır. Əgər biz bunlara son illərdə nail oluruqsa, bircə fəaliyyətimizin hökumət qurumlarının istər fiskal sahədə, istər qanunvericiliyi ilə bağlı olan sahədə apardığımız geniş müzakirələrin və sahibkarların dostu kimin xidmətin ortaya qoyulmasının, şəffaflığın təmin olunmasında ortaya qoyulan nəticələrin sonucudur.